Hər vaxtınız xeyir olsun hörmətli tamaşaçılar. İTV xəbərin saat 8-ə olan buraxılışını təqdim edirik. Studiyada Elnar Əmmədlidir. Rusiya Təhlükəsizlik Şurasının iclasını keçirib. İclasda xarici kəşfiyyat idarəsinin rəhbəri Sergey Narışkin, müdafiə naziri Sergey Şoygu, xarici işlər naziri Sergey Lavrov Donetsk Xalq Respublikasının və Luqansk Xalq Respublikasının tanınması barədə Rusiya prezidenti Vladimir Putinə müraciət ünvanlayıb. Rusiya prezidenti qeyd edilən respublikaların müstəqilliyini və suverenliyini tanıdığını bildirib. Rusiyanın Federal Yığıncağını bu qərarı dəstəkləməyə çağırib. Vladimir Putin xalqa müraciət edib. Çitəyəni ehtiyaclımı qəbul etmək artıq çoxdan vaxtı çatmış qərardır. Donetsk Xalq Respublikasının və Luqansk Xalq Respublikasının müstəqilliyini və suverenliyini təcili sürətlə tanımaq vacib hesab edirəm. Rusya Federasiyasının Federal Məclisindən bu qərarı dəstəkləməyi, daha sonra isə hər iki respublikaya dostluq və qarşılıqlı yardım haqqında sazişləri ratifikasiya etməyi xahiş edirəm. Bu sənədlər ən yaxın vaxtda hazırlanıb imzalanacaqdır. Kiyevdə hakimiyyətə keçirilib saxlayanlardan isə hərbi əməliyyatları dayandırmağı tələb edirik. Əks halda töküləcək qanların məsuliyyəti tam şəkildə Ukraynada hakimiyyətdə olan rejimin üzərində olacaq. Bu qərarları elan edərkən Rusiya vətəndaşlarının və bütün vətənpərvər qüvvələrin dəstəyinə əminəm. Объявляя о принятых сегодня решениях, уверен в поддержке граждан России, всех патриотических сил страны. Ukraynanın sərhədləri dəyişməz olaraq qalacaq. Bunu isə Ukrayna prezidenti Vladimir Zelenski xalqa video müraciətində deyib. O, Rusiyanın hər hansı bəyanat və hərəkətlərindən baxmayaraq ölkəsinin beynəlxalq səviyyədə tanınmış sərhədlərinin dəyişməz qalacağına əmin olduğunu bildirib. Bizim və dövlətimizin tarixlə bağlı uzunuzadı mühazirələr oxumağa vaxtımız yoxdur. Ona görə də keçmişdən danışmayacağam. Mən sizə reallıqlar və gələcək haqqında danışacağam. Ukrayna Rusiya Federasiyasının hər hansı bəyanatlarına və hərəkətlərinə baxmayaraq beynəlxalq səviyyədə tanınmış sərhədlər daxilində qalacaq. Siz bir daha sübut edirsiniz ki, Ukraynalılar ağıllı və müdrik xalqdır və hər şeyə baxmayaraq soyuqqluğunu saxlayır, sakit, balanslı reaksiya verir. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Rusiyanın Qondarma, Donetsk və Lugansk xalq respublikalarının suverenliyini tanıması ilə əlaqədar sanksiyalar haqqında fərman imzalayıb. Amerika Birləşmiş Ştatları prezidenti bəyan edib ki, respublikaların tanınması Rusiya Federasiyasının Minsk razlaşmaları üzrə öhdəliklərinə zidddir və Ukraynanın sülh və sabitliyini daha da təhdid edir. Bu barədə Ağevin mətbuat xidməti məlumat yayıb. Əbemtə Təhlükəsizlik Şurası isə Ukraynadakı vəziyyətlə bağlı müzakirələrə başlayıb. İcilas Albaniya, Britaniya, İrlandiya, Meksika, Ukrayna, Fransa və Birləşmiş Ştatların təşəbbüsü ilə keçirilir. Tədbirdə Ukrayna və Rusiyanın qurumdakı daimi nümayəndələri də iştirak ediblər. President Vladimir Putin announced that Russia <Sessizlik> will recognize as independent states the so-called DPR and LPR regions, the sovereign territory of Ukraine. an area controlled by Russia's proxies since 2014. Biz Rusiyanın bu qərarını qəbul edilməz hesab edir və radd edirik. Ukraynanın ərazi bütövlüyünün qorunmasına sadiqliyimizi vurğuluyor və bütün tərəfləri beynəxalq hüquqa hörmət etməyə çağırırıq. Bu barədə isə Türkiyə Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda deyilir. Bəyanatda qeyd edilir ki, Rusiyanın qərarı Minsk razlaşmalarının pozulması eyni zamanda Ukraynanın suverenliyi və ərazi bütövlüyünün açıq şəkildə pozulmasıdır. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlardır və növbəti saatın tamamında yenidən görüşəcəyik. Hələlik.